Azərbaycan və Ermənistan liderləri Brüsseldə ikinci dəfə bir araya gələcək. Formalaşan geosiyasi mühit eləcə də hər iki tərəfdən münasibətlərin bərpa olunması ilə bağlı verilən müsbət bəyanatlar görüşün məhsuldar keçirəcəyinə ümidlər də artırır. Yeni Brüssel görüşü Ermənistan üçün nə vəd edir? Aprelin əvvəllərində tutan ilk Brüssel görüşündən sonra Bakı ilə İrəvan münasibətlərində ciddi irəliləyişlər olmasa da, onun bərpasına ümidlər hələ də qalmaqda davam edir. Xüsusilə Brüssel görüşündən Ermənistan üzərində təsirini itirmək istəməyən Moskvanın prosesə müdaxiləsi tərəflərin barışığı üçün müəyyən fürsətlər yaradır. Amma riskləri də özündə saxlayır. Bu risklər isə Azərbaycanla daha çox Ermənistanla əlaqədardır. Belə ki, Brüssel birdən sonra Paşinyan administrasiyası üzərində nəzarətini saxlamağa çalışır. Moskva bir tərəfdən kommunikasiya əlaqələrinin bərpasını dəstəkləsə də, digər tərəfdən müxalifətin keçirdiyi mitinglərə dolayısı yolla dəstək verərək hakimiyyəti qorxuya salmağa çalışır. Doğrudur, Kreml Ermənistan daxilindəki proseslərə qarışmayacağını bəyan edir, amma Paşinyana bunun heç də hər zaman belə olmayacağı mesajını da göndərir. Məhz bu təhdid fonunda Azərbaycanla sülh prosesini aparmağa çalışan Paşinyan administrasiyası verdiyi bütün bəyanatlarında tam ehtiyatını qorumağa çalışır. Əgər bu formatda ilk görüşdən öncə Mişel ilə Fransa prezidenti Emmanuel Macron Rusiya prezidenti Vladimir Putinə zəng vurmuşdularsa, bu dəfə yalnız Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken ilə Azərbaycan prezidenti İlham Əliyev arasında telefon danışıq oldu. Bu, onu deməyə əsas verir ki, arxasında heç bir şübhəsiz Vaşinqtonun dayandığı Brüsselin fəaliyyətləri ilə Moskvanın hərəkətləri arasında hansısa koordinasiya yoxdur. Hazırki mərhələdə kollektiv Qərbin Rusiyanı Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanması ilə bağlı danışıqlar prosesindən uzaqlaşdırılması planı həyata keçirilir. Bununla belə Paşinyana qarşı təhdid yalnız daxildən və Rusiyadan deyil. Belə ki, Ermənistan liderindən artıq qəti mövqe göstərməsini məhz qərb ölkələri, xüsusilə də Rusiya ilə açıq geosiyasi rəqabətə başlayan ABŞ da tələb etməyə başlayıb. Ukrayna müharibəsi fonunda dəyişən geosiyasi reallığı nəzərə alan amerikalılar Moskvanı Qafqazdan sıxışdırmaqla balansı pozmağın əsas yolunu məhz İrəvandan keçdiyini başa düşürlər. Odur ki, Vaşinqton Ermənistanın Azərbaycan və Türkiyə ilə münasibətlərini təcili şəkildə normallaşdırmaq əsas çıxış yolu kimi görür. Belə ki, Birləşmiş Ştatlar Ermənistanın Qarabağdan tam imtina etməsini və Bakı ilə sülh müqaviləsini imzalamasını istəyir. Rusiyaya görə isə sülh müqaviləsi Rusiyanın bölgədəki varlığı nəzərə alınaraq imzalanmalıdır. Əgər Paşinyan bu tələblər qarşısında əvvəllər manevr etməyə bacarırdısa, Ukrayna müharibəsinin dərinləşməsi və onun doğurduğu nəticələr bu imkanı artıq sıfıra endirir. Üstəlik Ermənistan rəhbərliyi müharibənin yaratdığı iqtisadi təsirləri az sonra ölkə iqtisadiyyatının real şəkildə hiss edəcəyini, bunun isə öz növbəsində hazırda mövcud olan etiraz aksiyalarının əhatə dairəsinə genişləndirəcəyini bilir. Buna görə də Rusiyanın yanında yer almaqdan istəksiz də olsa qaçmağa çalışır. Lakin digər tərəfdən Kremlin arzusuna uyğun olaraq status məsələsini də hələlik gündəmdə saxlamaqla həm Bakıdan minimumu əldə etməyə, həm də Kremlə ondan kənara qaçmadığını göstərməyə çalışır. Bununla belə Ermənistan baş nazirinin görüş öncəsində sülh gündəmini əhaliyə izah etmək lazımdır bəyanatı Brüssel 2-yə olan inamı bir qədər də artırır. Ermənistana sülh lazımdır. Böyük ehtimalla indi kifayət qədər ciddi danışıqlar prosesi gedir. Ona görə ki, biz Xarici İşlər Nazirləri səviyyəsində ilkin görüşlər görürük. Adətən belə hazırlıq görüşləri birinci şəxslərin müzakirə edəcək kifayət qədər ciddi məsələləri olanda keçirilir. Ona görə də biz Brüsseldə liderlərin görüşündən hansısa gözləntilər gözləyə bilərik. Bununla belə Brüssel görüşündən öncə yaşanan ən maraqlı məqam Ermənistana diaspora nümayəndələrinin axınının başlanmasıdır. Ermənistanda mövcud ideologiyanı saxlamaqda maraqlı olan diasporanın Rusiya yönümlü müxalifətlə mövqeyinin yaxınlaşması buna müəyyən mənada təsir edən amil sayıla bilər. Lakin ən diqqət çəkən məsələ Ermənistana İran, xüsusilə də Livandan olan Daşnak Sütun partiyası üzvlərinin gəlməyə başlamasıdır. Bu isə öz növbəsində Paşinyanın və ya ümumilikdə Ermənistan hakimiyyət nümayəndələrinin təhlükəsizliyi ilə bağlı təhdidləri bir qədər də artırır. Ermənistan artıq Rusiyadan silah ala bilməyəcək. Çünki Rusiya artıq onu istehsal etmək gücündə deyil. Az miqdarda istehsal etdiklərini isə o özünə saxlayacaq. Rusiyadan silah alınması ilə bağlı sanksiyalar mövcuddur. Əgər Ermənistan bunu etsə, özü sanksiyalar altında əziləcək. Digər tərəfdən, orduda xidmət müddəti azaldılır, silah ehtiyatı dondurulmur.
Bu rejim Bakı və Ankara ilə əməkdaşlıq edir. Onun bütün əmrlərini icra edirlər. Bugünlərdə Əliyev açıq şəkildə Ermənistanın ordusunun olmaması və Ermənistanın silahlanma haqqının verilməsi gərəkliyini, əks təqdirdə bunu Azərbaycana qarşı aqressiya hazırlığı kimi qəbul edəcəyini bəyan etdi. Aydındır ki, bu bəyanat Ermənistandakı rejimlə razılaşdırılıb. Beləliklə, Brüssel 2 Azərbaycan-Ermənistan münasibətlərində yeni mərhələ ola bilər. Bunun reallaşması isə Bakıdan daha çox İrəvana lazımdır.